Məlumdur ki, 2000-ci illərin ortalarında Qulinin oğru titulundan məhrum edilməsi ilə bağlı mətbuatda informasiyalar yayıldı. Kriminal aləmdə bu xüsusda çox söz söhbətlər getdi. Bu nə dərəcədə doğru idi? Burada Quli ilə Hikmət arasında olmuş davanın rolu vardı mı? Sabiq məhkumun izahatı. Xeyr, konkret bir sxotka olmamışdı ki, bu məsələ orada müzakirə olunsun və onu oğru adından məhrum etsinlər. Hikmət onu titulundan məhrum etmək istəyirdi desək, yalan olar. Üstəlik Hikmət bayrağı çıxandan sonra da onların arası yaxşı idi. Qulinin qəlbində kin, küdurət yox idi. Hikmətlə telefon vasitəsilə danışırdılar, zəngləşirdilər. Bayramlarda bir-birini təbrik edirdilər. Hikmət türmədən çıxanda da görüşmüşdülər. Çünki oğru dünyasında belə şeylərə çox pis baxırlar. Deyirlər ki, oğru da heç küsülü olarmı? Ona görə də Qulinin başına gələn qalmaqallı hadisələrin Hikmətlə bağlanmasının heç bir əsası yoxdur. 2005-ci ilin əvvəlində 11-ci kolonda qiyam oldu. O biri tərəfdən Qulinin qardaşı Müşfiqi tutdular. Boksçu Farizi də tutmuşdular. Farizlə Qulinin yaxşı münasibətləri var idi, amma dost deyildilər. Bu proseslər üst-üstə düşdü. Qiyam Aydın Qasımovu işdən çıxarmaq üçün torba idi. Həmin vaxt onun 1-2 aya işdən çıxarılacağı deyilirdi. General öz işində gücündə idi. Ona qalsaydı, qiyamı sakitliklə yatıra bilərdi. Amma maniçilik törədənlər vardı. Həmin vaxt Aydın Qasımov Qobustana gəldi. Quliyə dedi ki, 11 saylı türmədəki qiyamı yatızdır. Sənin sözün keçər. Quli də razılaşdı. Amma dedi ki, iki şərtlə onu yatızdıraram. Birincisi, heç bir məhbusun cəzasının üstünə əlavə cəza gəlməyəcək. İkincisi, orada vəziyyət yaradılacaq. Aydın Qasımov demişdi ki, mən bunu edə bilmərəm, amma fikirləşərəm. Həmin günlərdə Beynəlxalq Bankın rəhbəri Cahangir Hacıyevin həyat yoldaşını qaçırdılar. Onda da söhbət yayıldı ki, onu Quli qaçırtdırıb. Belə bir şayə yaymışdılar ki, güya Qulinin qardaşı Müşfiq həbs edildiyi üçün Quli də bank rəhbərinin arvadını qaçırtdırıb. Biz bilirdik ki, bu yalandır, şərləmədir. Amma onu da bilirdik ki, bu şayə boşuna buraxılmayıb. Ertəsi gün gəlib Qulini cəza çəkdiyi kameradan başına torba keçirib bandotelə apardılar. Sonradan anlaşıldı ki, bunlar Hacı Məmmədovun oyunları olub ki, iz azdırmağa çalışıb. Qulini bu cür aparanda türmə əhli ayağa qalxdı. Kütləvi narazıçılıq başladı. Sonra bildik. Ardınca da Hacı Məmmədov tutulanda artıq bilindi ki, bu qada Qulidən keçdi. Ümumiyyətlə o ərəfədə Quli üçün durum o qədər də xoş deyildi. Bir tərəfdən ona qarşı əlavə ittihamlar irəli sürülür, ikinci tərəfdən də böyük qardaş Hikmət Moskvada öldürülmüşdü. Belə bir söhbət yaymışdılar ki, Hikməti də Quli öldürtdürüb. Onun bu durumundan kriminal aləmdəki rəqibləri və bədxalqları da yararlamağa çalışırdılar və şayə buraxırdılar ki, güya filan-filan qırıqlərinə görə Qulinin titulu əlindən alınıb. Ancaq bunu kim edib, nə vaxt edib? Bundan ötürü ayrıca sxotka olmalıdır. Oğrular toplaşmalıdır. Böyük qardaş kimi tanınan nüfuzlu bir oğru məsələsi, müzakirə olunan oğrunun qarşısına keçməli və deməlidir ki, sən daha qardaşımız deyilsən, amma bunların heç biri olmadı. Hikmətin öldürülməsini də Quliyə yapışdırılmaqla xüsusi məqsəd ola bilərdi. Məclislərdə adlı sanlı oğlanlar, bilirsiniz də, Hikməti kim öldürüb deyə danışır, amma ad çəkməyə risk etmirdilər. Bu, ciddi məsuliyyət idi. Ancaq Hikmət öldürülən günün axşamı artıq bilinirdi ki, qətlin sifarişçisi kimdir? Bu, Hikmətlə yaxınlığı olan, o dövrdə Rusiyanın bərk gedən biznesmenlərindən biri idi. Onlar çox yaxın idilər. Ancaq sonralar aralarında nə baş verdisə, nə oldusa, o, Hikmətdən yaxa qurtarmağı çalışdı və bunu bacardı. O adam, işinin altından yaxşı çıxdı. Onun adını çəkən olmadı və yoxdur. Hikmətin qətlinin üstü hələ də açılmayıb. Yəqin ki, açılmayacaq da.